Arif olanın sevgili canan vətəndir. Arif olanın sevgili canan vətəndir. Həm namusun, həm qeyrəti vicdan vətəndir. Hər kəs vətəniyə, hər kəs vətəniyə sevməsə insan deyir əslə, insan olanı, insan olanı cismi də həm can vətəndir. Sən sən yan, təbibimə oxşayan, gülüzlüyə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 
kurban. İnce yay beleme yaya, kurban sen olan gel adam kurban, gel adam kurban. Ölsem vatan.